Deməli belə, Hyundai Sonata 2019-cu il 2 turbo motor. Korobkaya vaxtında qulluq eləmək lazımdır. Korobkanın yağına baxın, qara Nigro, elə bir dizel motorun yağıdır. Və korobkanın içərisində olan problemlər. Yağlanma getmir deyənə, bu beyin köhnə yağla işləyə bilməyib deyənə vurub friksiyonları yandırıb. Görünüzü yandırıb kül edib. Korobka noldan yuyulacaq, bütün porşenlər sökülüb. Bircə detallar yuyulub, təmizlənib, yanan friksiyonlar yenilərlə əvəz olunub, yığılacaq. Korobka ilə bağlı kiminlə problemi, sual olarsa profildə əlaqə nömrəsi qeyd olunur. Buyurub əlaqə saxlaya bilər.